İşsizliyə görə aylıq sığorta ödənişinin hesablanması qaydasına dəyişiklik edilir. Bundan sonra sığorta ödənişi orta aylıq əmək haqqları barədə elektron informasiya sistemindəki məlumatlara əsasən müəyyən olunacaq. Bu da nəticədə məmur vətəndaş münasibətlərinin azalmasına, elektron qaydada tətbiqi eyni zamanda bu məsələlərin şəffaflaşmasına gətirib çıxardacaqdır. Ha belə sığorta olunanla sığorta edən arasında bundan sonra gələcəkdə müxtəlif sənədlərin təqdim edilməsi də aradan qalxacaqdır. Yəni qeyd etmək istəyirəm ki, indiyə qədər işsizlikdən sığorta ödənişinin təyin edilməsi ilə bağlı müəyyən söz-söhbətlər var idi. Amma Əmək və Sosial Müdafiəsi Nazirliyi yanında bu sistemin yaradılması gələcəkdə bu söz-söhbətlərin də aradan qalxmasına və eyni zamanda şəffaflığın təmin olunmasına gətirib çıxardacaqdır. Millət vəkilləri qanun layihəsini səsə qoyaraq birinci oxunuşda qəbul edib.